Salam dostlar, mənim adım Asif İdilisli. Bugün şərifimiz D hərfi. Böyük D-nın çəpşəçili, balaca D-nın çəpşəçi. Böyük D-nın əl yazması, balaca D-nın əl yazması. D, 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 A, da, D, O, do, D, ədə, D, idi, A, D, ar, O, D, od, ə, D, ət, i, D, it. İndi isə D hərfili başlayan sözə baxaq. Daraq, dipçək, dələ, dörd, divan. D hərfi ortada olan söz. Badımcan, çabalıd, D, a, da, D, ədə, D, idi, a, D, ar. Ə, D, ər, İ, D, ir, darı, dairə, idarə, abidə, nadir, dilbər, dilarə, ədalət. İndi sizcənin oğlanın adını tapaq. Kvadratda, romptadı, ulduzarı, üç bücəkdi İ, dairədə N hərfi var. N, A, D, İ, R, nadir. İndi isə gəlin sözləri birləşdirin. Dadlı, albalı, iri, damla, məst, adam. İndi isə baxaq görək, hansı oyunların adında D hərfi var. Bilyard, D hərfi sondadır. D hərfi sondadır. Dama, D hərfi başlanışdadır. Domino, D hərfi başdadır. Şahmat sözündə isə D hərfi yoxdur. Gəlin mətni tamamlayaq. Nadir baba alma dərdi. Mən almanı babadan aldım. Alma dadlı idi. Əli birdən irəli atıldı. Almamı əlimdən aldı. Nadir baba birdən də alma dərdi. Əziz dostlar, indi isə dəftərimizə D hərfi yazar. D, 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 İ, D. A, D, Ar. Ə, D, Ər. D, İ, D. İdman, darı, dairə, dilbər. Dilarə bibi badam aldı. Bugünkü dərsimiz bu qədər, sağ olun.